Əziz və hörmətli vətəndaşlarımız, bir daha hamınızı xoş gördük. Yunas TV-nin canlı yayınına başlayırıq. Bugünkü proqramımızda gündəlikdə olan məsələlərdən başlayırıq. Bilirsiniz ki, Güney Azərbaycanda işçilərin bir hissəsi etisab eləmişdilər, qrevə gediblər və onların haqqında Sayın Taymaz bəy Urumdan eşidəcəyik. Həmçinin bugün bizə daha çox təsir edən bir millət olaraq mollaların xurafatı və Əlinin ədaləti, Həzrət Əlinin ədaləti, İmam Hüseynin ədalətindən bunlar niyə icra eləmirlər, amma xurafata gedirlər, onun haqqında söhbət açacaq və necə bunlar günün günorta çağı televiziyondan verdişlərində millətə yüzlərcə yalan deyirlər, onların bəzilərindən söhbət eləyəcək. Dediyimiz kimi, Rafiq Tağını bunlar terror elətdirdikdən sonra biz bu qərara gəlmişik ki, mollaların bütün o zirzibillərini mümkün qədər yavaş-yavaş biz millətin gözünün önünə gətirməliyik və bir dəfəlik bu fitnədən biz canımızı qurtarmağa mübahisə açmalıyıq. Təbii ki, bir proqramdan, 5 proqramdan, 10 proqramdan bir dərdi həll eləmək olmaz, bu böyüklükdə dərin dərdi özəlliklə. Amma əlimizdən gələn biz sakit qalmamalıyıq. Onun üçün bugün daha çox sizdən eşidəcəyik. Daha çox telefonları açıq qoyacaq, sizdən eşidək. Demək, məntəqədə gedən hadisələr, İrandakı xurafat və mollaların oyunları haqqında söhbətimiz olacaq. Amma əvvəl Sayın Taymaz bəy Urumlu ilə başlayırıq. Güney Azərbaycanda olan hadisələrlə birlikdə həm də bilirsiniz ki, İşçilərin bir iddəsi etisab eləyiblər, yəni qrevə gediblər və getmişdilər və onların haqqını Taymaz bəyin hazırladığı fikirləri, topladığı fikirləri və hazırladığı reportajı eşidəcəyik. Onun fikirləri ilə tanış olduqdan sonra qısa bir ara verəcəyik. Aradan sonra biz gündəlikdə olan hadisələrlə birlikdə bizim əsli mövzuya qayıdacaq ki, mollaların xurafatla məşğul olduqlarının səbəbləri nədir və nədən bunlar əllərində olan imkanlardan İslamın müsbət tərəfini icra eləmirlər, amma özlərinin və babalarının yaratdıqları xurafata daha çox yer verirlər, daha çox onu yayırlar. Bugün biz oxuyuruq ki, mollaların bir hissəsinə məsuliyyət veriblər ki, xəstəxanalarda, yəni bimaristanlarda mərizlərə din dərsi versinlər. Yəni, təsəvvür eləyin. İndi bimaristanları dolduracaqlar mollalarla, yavaş-yavaş o yazıq həkimi ki, gəlib o xəstənin dərdinə baxa bilər, ona da mani olacaqlar, orada din dərsi verəcəklər. Din dərsi də deyəndə normal din deyil, mollaların dini. Ki, əsil İslam dindən bunlarınki fərq eləyir. O, indi onun da haqqında danışacaq. Nə qədər yalan deyirlər, onların haqqında biz bir-bir danışırıq, başlamışıq və danışacaq da. İran rejiminin amilləri təbii ki, çalışır ki, İranın daimi bir siyasəti var. O siyasət burada da icra olunur. İranın daimi siyasətlərindən biri budur ki, hər vaxt ki, İranın haqqında bir müşkül yaranır, onun haqqında mübahisə etmək yerinə ayrı məmləkətlərin içində olan məsələlərdən danışılsın. Və onun üçün də biz Madagaskar sözünü bilərək atmışıq ortaya. Ki, Madagaskardan danışın, Bəngladeşdən danışın, hər yerdən danışın deyir, danışın, amma İrandan danışmayın. Biz mollaların xurafatından danışanda, tez İran rejiminin əlaltısı başlayıb yazıbdır ki, bəs niyə yahudilərinkin və ya xristiyanlarınkin yazmırsınız, danışmırsınız? Çox təəccüb eləmirəm mən. Çünki molla siyasətinin davamı elə budur. Bizim millətimiz xristiyanın dərdini həll eləməklə öz dərdini həll eləyə bilməz. Bizim millətimiz yahudiyyətin dərdini həll eləməklə öz dərdini həll eləyə bilməz. Dünyada çox cinayətlər olubdur. O cinayətlərin haqqında biz yüzlər gün, aylar danışa bilərik. Bəşəriyyətin ən böyük üzqaralarından biri Nagasakidəki atom bombunun işlənilməsidir. Bəlkə də bunun qədər
insaniyetin əleyhinə cinayet olmayıbdır. Amerikanın əleyhinə. Biz o cinayetin haqqında aylarca, illərcən oturup danışa bilərik. Amma o cinayet düzdür ki, bəşəriyyətin əleyhinə olub. Nə bizim əlimizdən olub, nə bizim əleyhimizə olubdur. O cinayeti törədənlər və cinayətə məruz qalanlar indi öz aralarında dil tapıblar və barışıblar və müttəhiddirlər. Japonla Amerika ən yaxın dostdur. Demək, bunlar öz dərdini həll eləyə biliblər. Amerikada qızıldərilərin başına gələn bəlalardan, cinayətlərdən yüzlər gün danışa bilərik. Amma bizim dərdimiz o deyil. Dünyanın hər yerində dərd çoxdur. Biz Suriyədəki hadisələrdən ona görə danışırıq ki, İran dövlətinə birbaşa onun rəbti vardır, dəxli vardır və bizə təsiri vardır. Yoxsa heç ondan da danışmazdıq. Çünki biz istəmirik deyək ki, gözümüzü yumaq, bütün dünyada gedişata qulaq asmayaq, baxmayaq. Yox, biz deyirik ki, bizim birinci məsələmiz zülm altında yaşadığımız üçün bizim başımıza gələn zülmlərdən olmalıdır, danışmalıyıq. Biz AK Partiya tənqid edirik, bizə təsir olduğu üçün tənqid edirik. Biz dövrəmizdə, ətrafımızdakı ölkələrdə gedən hadisələrə baxırıq, bizə birbaşa təsirləri olduğu üçün. Və bugün xurafatı biz danışa bilərik. O biri dinlərin xurafı. Ümumiyyətlə, dinlərin hamısında xurafat var. Və bütün o xurafatları da dinin peyğəmbərindən daha çox, ondan sonra gəlin özlərini daha çox fanatik göstərməyə çalışanlar olubdur. O cümlədən mollalar ki, bu işin başında oturublar. Xurafatdan biz danışanda, Xristiyanlığın xurafatı əvvəla müsəlmanların yüzdə biri deyil. Mən bəlkə bunu belə atıram ortaya. Bəlkə o qədər də deyil, bəlkə ondan çoxdur, bəlkə azdır. İmumiyyətlə deyirəm. Tez mən bu sözümü dostumun köyünə eləməsinlər. Bəli, Xristiyanlıqda da özünü döymə, nə bilim, başını yarma, başını yox, kürəyini yarma olubdur. Orta əsrlərdə bir virus gəlmişdi, qara tayfun Avropanın yarısını qırdı. Keşişlər o zaman deyirdilər ki, bəlkə Allah qəzəbə gəlibdi, bizi demək əziyyət eli, əziyyət deməyək, cəza verir bizə güya, onlar deyirmişlər və onun üçün gəlin özümüzü dövə-dövə şəhərlər arası gəzək, Allah bizi bağışlasın, ta bu virus bizdən əl çəksin. Ondan fayda vermədir əlbəttə. O da var idi. Amma xristiyanlar o dərdi çoxdan həll eləyiblər. İndi də varmı? Əlbəttə. Dünyanın bir çox yerlərində dini fanatlar var. Amma hakimiyyət olaraq dövlətin başında oturub, millətin pulundan istifadə edib, millətin evini, xurafətini yığan dövlət bugün fakt olaraq Cümhur İslamidir. Və bunun da bizə təsir olduğu üçün bizim dərdimiz budur. Cümhur İslaminin özü, əlaltısı, Baybəkindən tutdu obrisinə qədər, nə qədər çalışsalar da biz ayrı məsələlərdən danışmayacaq. Çünki bizə rəbdi yoxdur, dəxli yoxdur. Bizə dəxli olan İranda gedən hadisələrdir. Onlar ondan danışmırlar. Deyirlər ki, gəlin Yahudiyyətdən danışın. İsrail dünyanın ən cinayətkar dövlətlərindən biridir. Söhbətsiz. Onun kimsə şübhəsi olmasın. Kimsənin şübhəsi olmasın. Amma mənim dərdim deyil o. Ərəbin İsrailin arasında, İkəm oğlunun arasında, Yahudilərlə İsraillə Ərəblərin arasında olan məsələdir. Onlar da öz aralarında gəh savaşırlar, gəh barışırlar. Özləri bilir. Biz öz dərdimizi həll eləyəndən sonra başqaların dərdinə çarə qılmağa çalışarıq. Bizim hələ öz dərdimiz var. Cənab İranın nümayəndələri, sizə deyirəm. Odur ki, biz bugün nə qədər ki, Azərbaycanın
başına bu bəlalar gəlir, o bəlanın biz mərkəzini tapmalıyıq. Rafiq tağını Yahudilər öldürmədi. Fətvasını onlar vermədi. Rafiq tağının fətvasını Xristiyanlar, Hindilər, nə bilim, o biri dinlərə aid olan keşişlər və ya rəhbərlər vermədi. Rafiq tağının hökmünü heç sünnülər də vermədi. Rafiq tağının ölüm hökmünü geri qalmış qulağı tühlü İran mollaları verdi. Bu dövlət, İran dövləti. Rafiq tağı ömründə heç olmasa yüzlərcə insanın canını qurtarmışdı. Nəcat veribdir. Kimsəyə əziyyəti dəyməyib bunun. Mollalar qədər cinayətkar deyildi. Cinayətin əleyhinə idi. Bəşəriyyətin qulluğunda olan fikri dəstəkləyirdi. Əməli də onu göstərirdi. Kardiolog, həkim, doktor. Xəstələrin dərmanını tapırdı. Xəstələrə dərman tapırdı. Rafiq Tağı kamil bir insan olaraq düşüncəsini dedi. Və o düşüncəsinin üstündə onu terror elətdirənlər cavab verməlidirlər həm bəşəriyyətin qabağında, həm azərbaycanlı bunu açıq aydın bilməlidir ki, biz mübarizəmizi həm də bu gericiliyin əleyhinə aparırıq. Bizim mübarizəmiz tək Azərbaycanın istiqlaliyyəti ilə qutarmır. Biz müstəqil Azərbaycanı bu qulağı tühlülərdən də təmizləməliyik. Yəni, fikir olaraq deyirəm mən, fiziki olaraq yox, tez bunu da ayrı yerə yozmasınlar. Biz ölümün, edamın, adam öldürməyin əleyhinəyik. Amma yanlış fikirlərin əleyhinə insanlığın xeyrinə olan işlərin də arxasında olmalıyıq. Müstəqil Azərbaycan diktatorluqdan, gericilikdən, qeyri-insani işlərdən uzaq olması üçün onu indidən danışmalıyıq. Rejim və rejimin amilləri özlərindən yaratmış bir müqəddəsat qoyublar ortaya. Tabular yəni, tabu. O tabuları deyirlər, qıra bilməzsiniz. Biz də əlimizə tabu qırma bayrağı almışıq. Populisti çıxışlardan işimiz yoxdur. Kimsənin də bizdən xoşu gəldi, acığı gəldi, ona da o qədər önəm vermirik. Bəşər bir dəfə anadan olur insan, bir dəfə də ölür. O arada anadan olduğu gündən ölənə qədər ağlı başında olduğu zaman, yəni uşaqlıqdan sonra, azad yaşamalıdır. Biz azad yaşamaq istəyirik. Azad yaşamağın birinci mərhələsi azad fikirdən başlayır. Bir insan azadcasının fikrini deyə bilməzsə, o azad yaşaya bilməyəcək. Biz azad fikrin mübahisəsinin tərəfdarıyıq. Vələ o inki o bir iddəni narahat eləyə. Gericiləri, geri qalmış qulağı tühlü mollaların təbliğatına uyanları. Vələ o inki bir iddə bizim bu sözlərimizdən su istifadə eləyə. Öz mənafelərini, öz xəttlərinin, mənafe də deməyək, öz xəttlərini reklam eləmək üçün, bizə düşmənçiliyi özlərinə peşə götürənlər üçün bizim bu sözlərimizdən su istifadə eləsələr də eləsinlər. Mən bir nəfərəm. Mənim dünyada heç nədən qorxum yoxdur. Heç nədən. Çünki inanıram ki, qorxan insan azadlığını əldən verir. Mən yaşamaq istəyirəm sözümü deməyə. Mən özümdən demirəm, misal olaraq deyirəm. Özümü də misal vururam. Bir adam ki, öz sözünü deyə bilmədi, qısıtdı, özü-özünü sansor elədi, ki, filan kəsin xoşuna gəlməz deyə mən bu söz deməyim, inandığı həqiqəti demədi,
O öz azadlığını özü əlindən alıb, xəbəri yoxdur. Bizim bütün dinlərə hörmətimiz var və olmalıdır. Amma o hörmət geri qalmışa, gericiliyə qarşı yox. Bizim dinlərə, insanların inancına hörmətimiz var, inancına deyirəm. Vəl onun ki, o inanc dinin əleyhinə olsun, ona da hörmətimiz olmalıdır. Çünki insan azad düşünməlidir. İnsana ki, zorla bir çərçivə qoydun, ki, sən ancaq bu çərçivənin arasında düşünməlisən, onu insanlıqdan uzaqlaşdırırsan. Hər kəs onun əleyhinə olursa olsun, ən müqəddəsindən tutdu, ən aliminə qədər biz onunla müxalif olmalıyıq. Çünki bizlə heyvanın bir dənə əsası fərqimiz vardır. Düşüncəmiz, beynimiz. Onu da bizim əlimizdən alandan sonra oluruq sürüdən biri. Və bunu biz qəbul etməməliyik. Onun üçün mən ümid eləyirəm ki, bizim həmvətənlərimiz bugünkü azad bəhsimizdə bizlə daha çox danışsınlar, daha çox onlardan eşidək. Mollaların xurafatdan su istifadə edib, dinin müsbət tərəflərini necə üstün örtürlər, ondan danışacaq. Ki, onlar ki, dinsizdirlər, ateistdirlər, Allaha zəng eləyib televizyonda tohin eləmək istəyirlər, biz onların səsini kəsmişik, səs qalır axı bizdə hamısı. Onlar gəlib bugün dua ateşə deyir, iki tərəfli daha da çox müsəlmanlardan dindən müdafiə eləmələri bizim üçün də gördüyünüz kimi gülməli gəlir. Amma tüm birinin ki, başının ipi ayrısının əlində olduğu, o elə belə olar. Görərsən ki, ateist olar, gələr dini müdafiə eləyər. Dinçi olar, gedər Allahsızlığı müdafiə eləyər. Çünki ip başqasının əlindədir. O deyir ki, bunu de, o da deməyə məcburdur. Onun üçün biz istəyirik ki, millət danışsın. Millət özü deyəcək bu günləri. Yenə də eşidəcəyik. Vaxtı öldürmədən Sayın Urmulu Taymazdan eşitmək istəyirik. Güney Azərbaycanda olan hadisələr haqqında Taymaz bəy, əvvəl sizdən eşidək, sonra biz aralacaq, mübahisənin öbür bölümlərinə gedəcəyik. Buyurun Taymaz bəy. Təbrizdə, Güney Azərbaycanda son zamanlar Azərbaycan Milli Azadlıq Hərəkatının gedişatı, eyni zamanda işçilər və fəhlələr haqqında olan hadisələr haqqında da eşitmək istərdik. Buyurun. Salamlar, saygılar, dəyərli vətənlər. Xoş gördük. Sənab Əhməd Obalı. Xoş gördük sizi. Çox sağ olasınız. Çox şadam ki, dəyərli xalqımızın önünə çıxıb, cənubda olan olaylardan və eləcə də milli hərəkətimizin böyük qisməti təşkil edən işçilərdən danışam. Ancaq izin versəz, mən bir müqəddəmə ilə bu işə girişim. Elə mən başlamaq istəyirəm ki, biz 100 ilə 110 ildən bəri Azərbaycanda işçi kitləsinə sahibiq. Yəni, İran dediyimiz ölkənin mərkəzində Yəzdə ola, İsfahanı ola, hətta Cunubu ola, işçi kitləsi olmayan zaman bizim həmvətənlərimiz Bakıya gedib, Bakı quyularında işləməyə başlayıb, orada mübarizə rəvişlərin və sendika qurmağı öyrənib və bizim torpaqlarımıza gətirmişlər. Ancaq 19-cu qərnin sonlarından və 20-ci qərnin başlanışından işçi kitləsi ulaşmaqdan sonra işverən ya karfərma və işçinin arasında bəzi sorunlar təbii olaraq yaranmışdır. Bizim həmvətənlərimiz ki, Azərbaycanda səfalətdən usanmışlar, lacərəm Rusiyaya və ya Bakıya mühacirət etdilər. Onlar qayıtdıqdan sonra sosial demokrasi, mübarizə və işçilik qavramlarını da Azərbaycana və daha sonra İrana intiqal etdilər.
1906-cı ildə ilk olaraq Tehran çapxanasında Azərbaycanlı fəhlələr və işçilər böyük bir gedişat aparıb və böyük bir etisablar başladılar. 1907-də Bərq İttihadiyyəsinin işçiləri Heydərxan Əmoğlunun rəhbərliyi ilə böyük bir etisab apardılar. O etisabın istəkləri bir gün həftə içində tətillik, iş şeyimi və işdə əlil olan karicərlərə ya işçilərə kömək idi. 1907 ila 1910-cu illərdə yenə Azərbaycanlı karicərlərin öncülüğü ilə Tehranda, Rəşdidə, Ənzəlidə və Azərbaycanda böyük etisablar və etirazlar başlanmışdır. Ancaq 1917 ila 1921-ci illər İnqilablar illəri adlandırıbdır. Kolonel Pesyanın çıxışı, Mirzə Kuçişxanın, mərhum xiyabanının, Major Lahitunun çıxışları, inqilabları və eləcə də Qərbi Azərbaycanda ciloların və kütlərin inqilabatı və soyqırımları qarjəllərin mübarizələrini bir az askıya alıb və onlar geriyə getməyə məcbur olmuşlar. Ancaq 1918-ci il yenə də Tehranda etisablar başlayıb və yenə də onların cənə istəkləri 8 saat iş gündə hüquqların çoxalması və iş şəraitinin düzəlməsi idi. Həmin illərdə Azərbaycanın ayrı düşmüş torpaqlarından Ənzəlidə Hüseyn Şoqi, Məhəmməd Axundzadə və Məşədi İbrahim və Rizayov Şərqinin vasitəsilə İttihadiyyə-i Karcəri ya Karcəri İttihadiyyələri icad olunub və Çəngiz adında bir vətəndaşımız ki, əsl adı Rıza Həsənzadə idi, böyük bir gedişat aparır və İran çapında Karcərin mənafiyindən difa etməyə başlayır. Ancaq bu yalancı Rusiya rejimləri, yalandan kommunistlər və Karicəri müdafiə edənlər kişi şəxsiyyət zamanı Stalinin vəxtində üstə adın apardığım insanları Beriyanın ya Rusiyanın gizli əmniyyəti tərəfindən və şəxs Bağrovun vəsidəsi ilə aradan getdilər. 1920-ci il müəllimlərin ittihadiyyələri Karicərlərin ittihadiyyələrin köməyinə gəlir. Ancaq 1929-cu ildə Sənəti Nəftin etisabları, Rizaşahın əskərləri və İngilisin əskərlərinin birliyi ilə qana boyanıb, yüzlərcə insan həlak olunur və dostlağa atılır və onların həyatı xətərə düşür. 1941-ci il Zəngəzurun əsnasında, yəni 2-ci Dünya Savaşının əsnasında Hizb-ut-Tuhdə təşkil olur və eləyə bilir ki, hərəkət-i cümbiş-i karicəri və ya bizim öz dilimizdə işçilərin hərəkətlərin öz nəfinə müsadirə edib və oğurlasın. Bu illər Yusuf İftixari, Xəlil İnqilab, Şiftəçi, Karicəri İttihadiyyələri təsis edib və zəhmətkeşləri bir yerə yığmağa çalışırlar. Göktür Səlamullah Cavid Heydər Əmoğlu klubunu təşkil edir və bu nəticə və bu mübarizələrin nəticəsində 8 saat iş və 12 yaşından kiçik uşaqların işləməsindən cilocildik ya qabağı alınır. Xanımlar ki, yüklüydülər, onların mürəxəssisləri təsvib olunur və bu böyük gedişatın nəticəsində 1945-ci ildə BİMƏ Karicəri təsis olunur. Bu BİMƏ-nin sonucunda hüququn %2-si karicərin hüququndan kəsr olunub, %3-ü də işçinin tərəfindən pərdaxt olunur. Hər halda 1946-da Məhərrəm Əli Şəmidə adında böyük bir Azərbaycanlı gənc və mübariz Tehranda çıxış aparır və böyük ittifaqat Tehranda düşür və eləcə də müxtəlif NGO-lar 1300-cü ildən təşkil olunur. 1300 şəmsi ili
ittihadiyyələrin dirçəlməsi ilə bizə elan olunubdur. Təbrizdə eyni halda 200 min nəfər cəmiyyət var idi və Tehran da elə həmən illər 200 min nəfər cəmiyyətə sahib idi. Təbrizdə 10 ittihadiyyə təşkil olmuşdu və 3 min nəfər üzvləri var idi. Mən daha artıq çox istəmirəm ki, bu bəhsi idamə verəm, ancaq mənim qəsdim buydu ki, deyəm ki, Azərbaycanda karigəri mübarizə və işçilərin gedişatı İrana bağlı olmayaraq, bəlkə Azərbaycanlıların öncülüğü ilə təşkil olub və İranın o biri qismətlərinə sirayət edilir. Geçən ay bildiğiniz kimi, Təbrizdə qanun-ı kar ya iş qanununun təğirinə böyük bir təzahürat oldu və bizim orada işçi həmvətənlərimiz xiyabanlara töküldülər. Ancaq dövlət istəyir ki, qanun-ı karı təğir versin. Bilirsiniz ki, qanun-ı kar ya iş qanunu 1357-ci ilin inqilabından sonra İranda yazılıb və iş üstünə gəlibdir. O illər o fəzanın, inqilabı fəzanın sonucunda və bəzi vaqeyi nümayəndələrin cəhdi ilə bu qanun yazılıbdır. Bu qanunun ən böyük özəlliyi karigər təbəqəsindən himayət etməkdir. Ancaq indi dövlət onu tamamən qaldırıb və karifərmanın nəfinə bunu çevirmək istəyir. Mən bir dırnaq arası tozif verim həmvətənlərimizin xidmətinə. Dəyərli həmvətənlər, karigər dediyimiz insan vaqidə təhcə o adam ki, bel ilə, əl ilə və ya açarla bir karifərmanın ixtiyarında bir karxanada işləyir deyil. Karigər dediyimiz qanunun dediyi tərifə doktor, mühəndis, işçi, teknisyen və hər o kəsdir ki, bir muzdun qıbalində vəxtini, gücünü və əqil sərmayəsini və fikrini bir işin ixtiyarında qoyub və satır. Hər o kəs ki, istismar etmədən anlının təri ilə və ya fikrinin gücü ilə para qazanır, o karigərdir. O yüzden bizim bəzi həmvətənlərimiz özlərini karigərlərin sorunlarından eşidə bilməsinlər. Bilirsiniz ki, İran-Əraq zənci qutulandan sonra Cənab Rəfsəncanının işə gəldiyindən sonra bir tədili iqtisadi deyə qanun və bir gedişat məmləkətdə başlandı. Bu gedişatın nəticəsində istihdam İran məmləkətində qadağa gəldi. Bu qadağanın sonucu bu oldu ki, bəzi şirkətlər təsis olundu və dövlət bu şirkətlərin vasitəsilə işçiləri, eləcə də hətta doktorları, mühəndisləri və o biri fiç sahiblərini bu şirkətlərin ixtiyarı vasitəsilə işə tutdu. Bu şirkətləri Əli Rıza Məhcub, İranın rəsmi orqanı olan Xane-i Karigərin başqanı rəsmi olaraq şirkəti Adəm Furuşu adlandırıbdır. Yəni adam satma şirkətləri. Bu yeni bir istismar və qan somurma və insanları vardan yoxdan çıxartma yöntəmidir. Bu yöntəmin sonucunda yeni bir təbəqə icad oldu və dəllallıq vasitəsilə insanların işlərin alıb özgəsinə satmaq vasitəsilə böyük pullara satdılar. Ancaq indi bizim bütün işləyənlərimizin, cüz karməndələrimizin və özlərinə işləyən, məsələ, taksi sürücüləri kimi insanların ərsə, zindiqanlığa bunlara çox tənc və çox çətin bir halətə gəlibdir. Bizim ən böyük sorunlarımızdan işçi alanında müvəqqət iş qərardatları ya qərardatay kar müvəqqətdir. Bu, əslində, belənsi bir qərardatlar daimi işlər üçün qadağa gəlibdir qanunda. Amma indi hər o daimi işə də müvəqqət qərardatlar, məsələn, 3 aylıq, 5 aylıq, 1 aylıq təşkil olunur, karifərma eləyə bilir ki, işçini vəxti qutulduğu zaman hər bir bəhanə ilə eşiyə qoysun. Məsələ, traktorsazı karxanasında iş müvəqqət deyil,
ilin əvvəlindən sonuna dək bir iş var. Amma məsələ, rub kərxanaları burada bir müvəqqət olaraq işləyirlər. Amma yenə də traktorsazı da gəlib müvəqqət qərardatdan istifadə edərək daimi işin işçinin ixtiyarında qoyur və onun hüququn pərdaxt edir. Və hər ləhzə ki, karicər öz həqqindən difa istəyir ki, etsin, bunu kənara qoyurlar. Bu bir zor mudur, bu bir qanunsuzluqdur ki, İran məmləkətində bab olubdur və günü-gündən bunun təbiatı daha da çoxalır. Bir ayrı böyük sorun elə qanuni karantində təmin ictimaidir. Bilirsiniz ki, bizim işçilərimiz təmini ictimai qanunun üzəri ilə sigortalanıb ya bimələnirlər. Bu qanunun müfaddına görə hər karicər ya işçi 30% hüququndan bimə unvanında kəsr olunub bimənin hesabına tökülməlidir. Bundan 7%, yəni bu 30%-in 7 bəxşi beçarçılığa müxtəsis olunubdur. Yəni, məsələ, bir adam 100 min tümən hüquq alsa, bunun 30 min tüməni bimeyə tökülür və 7 min tüməni sənduqi bimeyi bazinşəsliciyə pərdaxt olunur. İndi bu adam ayda 1 milyon pul alsa, 300 min tümən bunun bu hüququndan kəsr olunur. Bu 300 min tümənin 230 min tüməni karfərmə tərəfindən və 70 min tüməni karcər tərəfindən pərdaxt olunur. Amma bu adam işsiz olduğu zaman, məsələ deyək ki, atıram mən bunu, 1 milyon hüquq alır. Bu hüququn 1%-i çıxıb, buna 700 min tümən civarında para ödənməlidir işsizliyinə görə. Amma gəlib bu adama 300 min tümən hüquq verirlər. Yəni burada 50%-ə qədər bu adamın cibindən və bu adamın əməyindən oğurlayıb, İmək təmin ictimain cibinə gedir. Eləcə də bir belə, yəni bu çox böyük bir rəqəm idi ki, mən sizə ərz elədim, karicərlərin tərəfindən pərdaxt olunur. Amma bunun qarşılığı əsla ödənmir. Yəni, eynək üçün, ya gözlük üçün, diş sorunları üçün heç bir ödəniş yapılmır. Təhcə xəstəxanalarda və ya döktürlərə müraciə edəndə bimə tərəfindən bir pul pərdaxt olunur. Bu da tamamı ya tüm məsrəfləri qarşılamır. Bu yüzdən bizim karicərlərimiz böyük bir sıxıntıya uğrayıb və böyük bir məziqəyə məruz qalırlar. Digər tərəfdən, bugün İran məmləkətində bu böyük iqtisadi rükudun və böyük anlaşılmazlıqların və müdiriyyətin olmadığına görə bizim işçi qismimiz 1 ay, 3 ay, 5 ay, bəzən 18 aya kimi heç bir pul dəryaft etmirlər. Bunların hüquqi pərdaxt olunmur. Kimsə dövlət tərəfindən o işverənə və ya karfərmaya heç bir baskı yapmır ki, necə olar bir adam il yarım hüquq almasın, il yarım edə bilməsin ki, evinə bir şey alsın, aparsın və bizim karicərlərimiz, işçilərimiz çox böyük bir sıxıntıdadırlar. Ancaq bu sıxıntılar bunlar ilə də sınırlı deyil. İndi bizim dövlətimiz istəyir ki, gəlib bu naqıs qanunu qar, ki, heç də icra olunmur, bunu da qaldırsın. Bunun yanında gəlib bütün subsidləri ki, xalqımıza pərdaxt olunurdu və qeyri-müstəqim olaraq qiymətləri aşağı salırdı, onları da qaldırıblar. Bunun nəticəsində bizim insanlarımız bugün çox kötü və çətin bir vəziyyətdə yaşayırlar. Dəyərli həmvətənlərimiz, İndi isə mən bu neçə ay, keçən ay və keçən ilin ərzində bizim möhtərəm işçilərimiz, onlar ki, əməkləri ilə, anılarının təri ilə para qazanıb, məmləkətin motorunu çalışdırırlar, onlara məruzat və onların haqqında haqsızların bəzisini sizə saymaq istəyirəm. Şahruq Zəmani, Məhəmməd Cərrahi, Nima Pur Yəqub,
Sasan Vahibi Vəş, bunlar bu irtibatlarda tutulub və inanılmaz bir cərayimə və inanılmaz bir təzyiqata məruz qalıblar. Şahruh Zəmaniyə 11 il zindan verilib. Məhəmməd Cərrahiyə 5 il. Nimapur Yəqubə 6 il. Sasan Vahibi Vəşə 6 ay. Belə bir böyük təzyiqat, belə bir böyük cəzalar dünyada sabiqəsiz bir şeylərdir. Seyid böyük seyidlərə bir ay infiradidə yatırdıb və onu çox çətin cəzalara məruz qoyublar. Ancaq birinci Təbrizin dadıqahı 6 şəhrivər 1390-da bu cərayimi sadir edib və bizim fəallarımız, xarici fəallarımız ancaq böyük bir vəsiqələrin ödənişindən sonra azadlığa çıxıblar. İki gün bundan öncə İsmail Mədədi, Sendikai Şirkəti Vahidi Tehranın naib rəisi qeyri-qanunlu olaraq yenə tutuqlanıb və zindana göndərilibdir. Həmin şəxs 3 il 6 ay zindana məhkum olunubdur. Hal-hazırda ki, mən sizinlə danışıram, Rıza Şahabi vətəndaşımız ehtisab-ı qəza və ya qəza yeməmək girəvində bulunurdur. Həmin zaman Əli Nəcati da zindandadır və çox ağır bir vəziyyətdə yaşayır. Bunların hamısını nəzərdə alaraq, bugün İranda yaşayan xalqlar, özəlliklə Azərbaycan milləti çox böyük təzyiqata məruz qalıbdır. İşçi sinfi vardan yoxdan çıxıbdır. Böyük işsizliklər, böyük bekarlıqlar, hüquqların ödənməməsi, bayramlıqların verilməməsi, iş şəraitinin çox çətin olması və eləcə də karfərmələrin həddən çox təzyiqatı, karicəllərin, işçilərin, bütün sinflərdə olan işçiləri doktorundan, mühəndisindən, teknisyenindən tutun, ta əl işlərini görən insanlar hamısı çox böyük təzyiqat altında və çətin şəraitdə yaşayırlar. Ancaq bunu sizə qeyd etmək istəyirəm ki, İranda ən böyük karfərmə ya işverən yenə də devlətdir. İranda xüsusi sektor ya özəl sektor deyə bir şey həqiqətdə yoxdur. O da ki, vardır indiki şəhərlərimizdə və kərxana sahibləri, sərmayə sahibləri dolayısı yollardan yenə də dövlətə vabəstədirlər. Bugün xüsusi sektorun böyük bir qismi və böyük bir qisməti yenə pastar və ya cənab-ı Əhmədinəcadın dediyinə görə qaçaqçı qardaşların əlindədir. Bu qaçaqçı qardaşlar, pastarlar dövlətə nüfuz edərək, bahilardan ixtilas edərək və öz nüfuzlarından istifadə edərək bütün dövlətin sərmayəsin və onun imkanların əllərinə keçirib və indi böyük karfərmələr bunlardırlar. Mən sizə bir aydınlatmaq üçün yenə də bir misal vurmaq istəyirəm. Əgər biz Japoni və onun iqtisadını nəzərdə alaq, aşağı yuxarı 20 bərabəri İran orada pulun dolaşımı və iqtisadın böyüklüğü var. Ancaq oradakı olan vizarət-i sənayi, cəm, cümlətan, bütün məmləkətdə 2000 nəfər karməndi var. Halbuki İranda heç olmasa 30 min nəfər vizarət sənayinin karməndi var. Və bu iqtisada 30 min nəfər karmənd, bu 30 min nəfərin 30 min dənə bağlantısı var, bu 30 min nəfər hüquq alırlar və 30 min nəfər ki, gəliblər sənətin iqtisadın köməyinə yetirsinlər, hər zaman və hər yerdə sənətin qabağını alıb, vaqəən çalışan insanların önünü kəsib, bürokratik işləri ilə, kağızbazlığı ilə vaqəyi tolidin önünü kəsib, tamam məcraları, tamam mali imkanları xalqın əlindən alıb, məlum bir kitlərin əlinə veriblər. İndi bizim xaricər qismimiz, işçilərimiz bilirlər ki, mərkəzdən tamamən
onların ümidi kəsilibdir. Kimsə mərkəzə və oradan gələn vədələrə, vəidlərə etimadı yoxdur. İndi Azərbaycanlı xaricər bilirlər ki, gərək ki, ilk öncə özlərin bu buyunduruqdan çıxasınlar. Bizim xaricərlərimiz bilirlər ki, bizim milli mədəni istəklərimiz onların sinfi istəklərindən ayrı deyildir. Bir xalq ki, ana dilində yazanmaya, oxuyanmaya, bir xalq ki, ikinci sinif millət müamiləsi görə, bir xalq ki, yolları onarmaya, onun karxanaları, onun iqtisadi bonqaqları çalışdırılmaya, onun xalqın mənsub olan insanlar, o xalqın uşaqları məcbur olalar kətlərdən şəhərlərə və şəhərlərdən Türk oturan nöqtələrdən gedib Yəzdidə, Bəndər Abbasda, Tehranda, Məşəddə, Şumalda və ən uzaq yerlərdə çalışsalar, onların heç bir haqları doğruluğa bilməyəcəklər. Təhsə bizim haqlarımız, bizim həmvətənlərimizin, xaricər həmvətənlərimizin sinfi haqları təhliqlə ələ gəlib müdafiə edilməz. Bizim xaricərlərimiz bugün Milli Azərbaycanın hərəkətinin içində ən böyük rola sahibdirlər və bu rolu çox gözəlliklə ifa edirlər. Bugün Urmunun işçiləri, Təbrizin işçiləri, Ərdəbilin işçiləri bilirlər ki, bunlar insan olaraq ikinci sınıfda qərar tapıblar və ilk öncə milli mədəni həqlərini istəməlidirlər və daha sonra bu həqləri ilə bircə sinfi həqlərini istəməlidirlər. Ancaq mən deyə bilirəm ki, bir vətəndaş olaraq və bir iqtisadi gözləmçi olaraq və yaxından çox yaxın bağlarım xarici ictimailə olaraq deyə bilirəm ki, bizim önümüzdə böyük etisablar vardır və bizim xalqımız görəcəkdir ki, bizim milli düşüncəli insanlarımız, işçi həmvətənlərimiz bu yöndə böyük fəaliyyətlər aparıb və öz həqlərini alacaqlar. Bugün oturmaq vəxti deyil və bizim işçilərimiz bilirlər ki, dövlət müvəffəq olsa, iş qanunun və ya qanunun qarı təğir versə də bunlara heç bir yol qalmayacaqdır və bunlar aynən 100 il, 200 il bundan öncəsi kimi həqsiz, siqortasız zindəqanlığa məhkum olacaqlar və yeni bir köləlik dönəmi başlayır. Bilirsiniz ki, İran hökuməti, necə deyərlər, amməni aldatma ilə məşğuldur. Gətirib İran Xodronun Təbrizdə bir kərxanasını qurmuşlar. Amma nə kərxanası gətirib qurmuşlar? Orada peyqamvanət tolu edirdilər. 5000 nəfər insanımız gedib orada çalışırdı. İndi Rahnım Ayranındici deyən orqan orada plaç sadir etmir ki, bu peykan havanı alud edir. Bəli, biz də bilirik peykan havanı alud edir. Ancaq o 5000 nəfər insan, o 5000 nəfər insanın hər birisinin 4 nəfər, 5 nəfər xanivadəsi olduğu zaman müstəqim olaraq 20000 nəfərin insanın həyatı və yaşamı təhlükə altındadır. Dolayısı yollardan bu 1 milyona qədər də çoxlaşa bilər. Yəni, belə bir təhsildir. Mən sormağım istədiyim budur. Cənab məsullar, məclis nümayəndələri, cənab ustandar, nədən siz müvafiqət etdiniz ki, belə bir karxana gəlib Təbrizdə qoyulsun? Nədən bu texnolojinin, bu pulun, bu sərmayənin aradan getməsinə izin verdiniz? İndi necə siz izin verirsiniz ki, 5000 insan Təbriz kimi yerdə həyatdan məhrum qalınsın? Niyə gözəl-gözəl texnolojilərinizi aparıb Tehranda, Məşəddə, İsfahanda qoyursunuz, Azərbaycanda heç bir şey yoxdur. İndi bizim Urmiyəmizdə Kəşavərzi qotbi dediği yerdə heç bir iqtisadi fəaliyyət yoxdur. Oranın, çox üzr istəyirəm, sənəti dediği şəhərlərlə 3 dənə orada şəhərək sənəti var, bunların %70-i tamamən durdurulmuş, tətil olunmuşdur. Bunların işçiləri nə etsinlər, nə yesinlər, öz ailələrinə nə cavab versinlər, oradan gələn gəlir, şəhərdə paylanan pullar necə olur, nə işlərə sərf olunur. İndi bizim xarici cümbüşümüz
çox kritik bir vəziyyətdədir, həyati həqiqətən təhlükədədir və birləşib milli hərəkətin içində kommunisti və sol düşüncələrdən arınaraq, o yalandan şüarları bir kənara qoyaraq öz sosial, öz iqtisadi həqlərini müdafiə etmək lazımdır və bizim işçilərimiz bu uğurda mübarizələrin aparmalıdırlar və mən bu müjdəni sizə verirəm ki, elə bu doğrultuda da hərəkət edirlər. Çox təşəkkürlər. Sayın Əhməd bəy, mən xidmətinizdəyim. Çox təşəkkürlər, sağ olun. Mən təşəkkür edirəm bu proqram üçün və inşallah ki, gələcəkdə yenə də sizdən eşidək Güney Azərbaycandakı işçilərin haqqında və s. Sayın Əhməd bəy, icazə versəz mənim bir dəqiqə əgər vaxtım olsa, mən bir mətləbi də burada yazmışam, istəyirəm sizin xidmətinizə çatdıram. Buyurun, buyurun. Baxın, bu biraz əvvəl mən bu subsidiyadan danışdım. Bəli. Baxın, 1389-cu ilin qış ayının əvvəlində, xahiş edirəm siz də bunu bir yaddaş buyurasınız bir nöqtədə. Bəli. Dolar 1068 tümən idi. Qış ayının əvvəlində. 3 ay ondan sonra, baharın əvvəlində oldu 1190 tümən. Bu mehr, yəni 3 ay bundan öncə, 90-cı ilin mehr ayının əvvəlində dolar oldu 1300 tümən. Yəni, əgər bir insan Azərbaycanda 1 milyon tümən hüquq alaydı, ki siz bilirsiniz, 1 milyon hüquq alan çox-çox azdır. Amma mən bunu hesabı dəngiləşdirmək və hesabı göstərmək üçün bu rond rəqəmi deyirəm. Bu adam 1 milyon hüquq alaydı. Keçən il 89-un qış ayının əvvəlində 936 dolar olaraq bunun hüquq olardı. 3 ay ondan sonra doların bahalığından dolayı 840 dolar olur. Bir il payız 769 dolara düşür. Yəni 89-dan 90-a dək 9 ayın ərzində bu adamın gəlirindən 167 dolar düşübdür. Yəni yaxlaşıq 21% ya %21 bu adamın hüququndan azalıb. İndi siz ən az 10% təvərrüm ya enflasyonu da bunun üstünə gətirsəz, %31 bu adamın hüququndan 9 ayın ərzində kəsr olunubdur. Bu nə ədalətdir? Bu nə məmləkət saxlamaqdır? Buna gətirib bu adama ayda 40 min tümən, 41 min tümən subsidi ünvanında pul verirlər. Yəni bir tərəfdən bunun 31% ila 40% hüququndan kəsr edib, bu adamın qabağına 40 min tümən, 50 min tümən pul atırlar. Baxın görün, bu nə cür bir məmləkət idarə etməkdir və bizim insanlarımız nə fəlakətdə və nə müsibətdə yaşamlarını sürürlər. Çox doğrudur. Yaxşı rəqəmlərə işarə elədi Sayın Taymaz bəy. Əlbəttə sizin verdiyiniz o bəhrə bağışlayın. %10 inflasyon və ya bahalıq əslində özlərinin dediyinə görə %20-ni keçibdi. Bu bir tərəfdə. Bəli, %20-nin yuxarında 30% kimin qalxıb. Mən laf azın dedim. Yəni demək olar hər kəsin hüququndan %50 kəsr olunubdur. Təqribən, bəli. İnflasyonla hesablayanda, qazın, nəftin, suyun qiymətini hesablayanda, bəli. Çox-çox təşəkkür edirəm. Sağ olun, Sayın Taymaz bəy. Yenə də sizdən eşidək. Mən təşəkkür edirəm. Bu arada 21 Azərədə təbrik ərz edirəm bütün həm vətənlərimizə. 21 Azər bilirsiniz ki, milli hərəkətimizin başlanğıcıdır. Bu yüzdən həm vətənlərimizi də təbrik edirəm. Çox sağ olun. 21 Azərlə münasibətdə, 21 Azər münasibəti ilə biz təqribən 4-5 gün dalbadal 21 Azər haqqında çoxlu verilişlər hazırlamışıq. Yəni, sıralamışıq, onları bir-bir yayacaq və canlı proqramlarımızda da 21 Azərdən söhbət olacaq. Mən qısa istərdim, qısaca bir ara alaq. Aradan sonra gündəlikdə olan mövzulara qayıdacaq yenə də. Bizimlə qalın lütfən.